Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukraynanın xalq artisti, məşhur müğənni Antonia Matvienko 75 yaşında vəfat edib. Biqaz Kultur Aza istinadən xəbər verir ki, bu barədə onun qızı məlumat yayıb. Onun bir çox tanınmış mahnıları var. Ukrayna xalqı onun mahnılarını çox sevirdi. Ukrayna xalqı onun itkisinə çox üzüldü. Yeri cənnət olsun.